Ukrayna hərbçiləri sutka ərzində Rusiyanın Kursk vilayətinin müxtəlif yerlərində 2 kilometrə qədər irəliyib. Həmçinin 100-dən çox rus əskərini əsir götürüblər. Ukrayna prezidenti Volodimir Zelenski bildirib ki, son əməliyyatlar zamanı Kurskda Rusiyaya məxsus su 34 qırıcısı vurulub. Bu gecə Kursk vilayəti ərazisində döyüş tapşırığı zamanı Rusiyanın su 34 qırıcı bombardmançı təyyarəsi Ukrayna hərbi hava qüvvələrinin zenit raket qüvvələri tərəfindən məhv edilib deyə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından da bildirilib.